həmişe bəzəydi süfrəyə. Süfrəmizə çay gəlsin çay. Hiç pislik üfləyə üfləyə. Süfrəmizə çay gəlsin çay. Çayın dadı gözəl. Bizdə 10 illərdir ki, qətlənin əsas toplanma yerinin çayxana, yerli dildə desək, çayçı olduğu heç kəsə sir deyil. Bir çox zaman çayçılarda günlə gün qatır. Kimi domino oynayır, kimi nər taxtasına zər atır, kimi isə çay süzüb özü üçün dincəlir. Bu cür istirahat gənclərin özünü xoşuna mı gəlir? Yoxsa asudə vaxtlarını səmərəli keçirmək üçün gedəcəkləri başqa yer yoxdurmu? Gəncədə düzgün istirahat mərkəzləri olmadığı üçün, yəni vaxtımızı səmərəli keçə bilmirik. Yəni ona görə də yəni dostlarımızla, yaxın oturub-durmuş uşaqlarla çayçıda nərd oynayaraq, domino oynayaraq vaxtımızı keçiririk. Amma bu yəni demək olar ki, səmərəli deyil də bizim üçün yaxşı deyil. İstəyirdik ki, daha yaxşı vaxtımızı daha yaxşı keçirməkdən ötürü daha düzgün istirahət mərkəzləri olsun. Mən də çalışdığım qədər işlərdən vaxt tapdıqca vaxtımı yəni belə çay içməklə doldururam. Mənim o boş qalan vaxtımı bu belə. Çayxanada çalışanların buraların necə deyirlər, şəxsi həyatı haqqında dedikləri də maraqlıdır. Ən çox gənclər gəlir, burada domino oynayırlar, nər taxta oynayırlar və boş vaxtlarını, istirahat vaxtlarını burada keçirdirlər. Şəhərdə bəzi çayçılar əhalinin sıx-sıx hərəkətdə olduqları yerlərdə, bəziləri isə elə yaşayış məkanlarının lap yaxınlığındadır. Bu da gediş-gəlişə və sakitçiliyə problem yaradır. Belə ki, çox vaxt qadınlar çayçıda toplaşanların gür söhbət və gözlənilməz davranışlarından ehtiyat edərək öz yollarını dəyişirlər. Bəzən də evində rahatça dincəlmək istəyən vətəndaşlar çayçıların əsas köyündən lap beliblər. Binanın qarşısından keçmək istəyirik, amma mümkün deyil. Məcbur olursan fırlanıb, bir də təzdən yolunu dəyişdirib gəlib yenə oradan keçəsən. Amma yenə də mümkün deyil. İctimai yerlər var ki, ondan bir oradan keçmək olmur ki, çayçıda kişilər oturubdur. Yəni, istədiyimiz idarəyə girə bilmirik. Yəni, yaxşı olardı ki, bu çayçılar biraz kənarda olardı. Ondan da əlavə, lap yaxşı da olardı ki, ailəvi istirahət mərkəzləri daha çox olardı. Belə görünür ki, gənclərin iş və asudə vaxt problemləri haqda əsaslı düşünülmüş proqramlara çox ehtiyac var. Düzdür, asudə vaxtın keçirilməsi üçün bəlkə də onlar özlərinə məhz çayxananı seçirlər, yəni bir növ tapırlar. Ancaq mən hesab edirəm ki, gənclər biraz da araşdırsalar, yəni digər asudə vaxtın keçirilməsi üçün digər bir yerlər də var ki, yəni onlar öz vaxtlarını daha səmərəli, belə deyək də, təşkil edə bilərlər. Xüsusilə də Gəncə şəhərində düzdür, sayı çox olmasa da, gənclər təşkilatları var, qeyri-hökumət təşkilatları var ki, onlar həmən o təşkilatlara müraciət edə bilərlər. Orada müxtəlif fəaliyyətlər var ki, müxtəlif, belə deyək də, misal üçün elə mən öz təşkilatımızdan bir misal gətirə bilərəm ki, bizim misal üçün indi hal-hazırda biz onu inkişaf etdiririk, vela klubumuz var. Sonra digər, misal üçün, bir təlimlər biz keçiririk sahibkarlıqla bağlı, yəni gənc sahibkar olmaq üçün. Belə deyək, hansı bilgiləri bilməlidir, nədən başlamalıdır, ideyanı necə yaratmalıdır. Digər, misal üçün, fəaliyyətlər var ki, misal üçün, deyək, ingilis dilini öyrənmək üçün danışıq klubları biz təşkil edirik. Hansı ki, gənclərin ingilis dilinin inkişaf etdirilməsi üçün, gələcəkdə hansı ki, çox həqiqətən də bugünkü gündə, yəni müasir dövrün tələblərinə bir növ biri də dildir ki, yəni ingilis dilini bilməlidirlər. Yəni. Bütün bu səylər öz yerində, amma gənclərin dünya görüşü və can atdığı şeylərin də cəmiyyətin səviyyəsi ilə düz mütənasib olduğunu da yaddan çıxarmaq olmaz. Samir Süleymanlı, Rövşən Əmirəslanoğlu, Gənc Az üçün.